Körpələrə həkim göstərişi ilə masaj təyin edildiyinin tez-tez şahidi oluruq, xüsusilə də 1 yaşa kimi olanlara. İnkişafında müəyyən geriləmələr olanlarla yanaşı, heç bir problemi olmayan uşağa da masaj təyin edilir. Qarşıdakı sujetdə masajın faydaları və nə kimi hallarda qeyri göstəriş olmasından danışılacaq, xüsusən valideynlər üçün yəqin ki, maraqlıdır diqqət ekranlara. Xüsusilə əzələ və sümüklər üçün müalicəvi olan masajın faydaları çoxdur. Bu həm böyüklər, həm də balacalar üçün belədir. Həkimlər deyir ki, əgər uşaqda heç bir problem yoxdursa, ümumi inkişafa dəstək və təkan məqsədi ilə 3 aylığından 1 yaşına dək 4 dəfə masaj etdirməyin faydası var. Bizim uşağın 6 ayı olanda yuxusunda bəzi problemlər var idi. Axşamları çox pis yatırdı. Ona görə bizə məsləhət gördülər ki, biz uşağı fizioterapevtə aparaq və bir kurs masaj götürək. Və əlavə də bizə buyurdular ki, masajdan əlavə baseynə də olar uşağı aparmağa. Bəzi hallarda isə körpədə olan bəzi xəstəliklər və patologiyalar zamanı ona xüsusi masaj lazım olur. Bu zaman həkim diaqnoza uyğun olaraq sxemi özü seçir və təyin edir. Masaj mərkəz sinir sistemi zədələnməsi, uşaq serebral iflici varsa və bunun diaqnozu mütəxəssis tərəfindən təsdiqlənibsə, uşaq otura bilmir, bu səbəbdən uşaq otura bilmir, yeriyə bilmirsə, bu zaman dəstək məqsədi ilə, əsas müalicə ilə yanaşı olaraq dəstək məqsədi ilə bu proses aparıla bilər. Ki, bu qan dövranı artır, müxtəlif endorfinlərdir, serotoninlər ki, bunların miqdarı artır ki, bu da uşağın yuxuya getmə prosesinə, daha yaxşı yatma prosesinə kömək olur. Təcrübə göstərir ki, masaja ən çox raxitlik əlaməti olan uşaqlarla bağlı müraciət olunur. İkinci yerdə düz taban, əyri pəncə, dayaq aparatının qüsurlarına tez-tez rast gəlinir. Ümumiyyətlə, masaj uşağın iştahına, yuxusuna yaxşı təsir eləyir. Bu diaqnoz genelde 0-5 yaş aralığında çok sık görülür. Daha sonrasında 5 yaşından büyük olanlarda görülür ama aile eğer bilinçliyse 5 yaşına kadar muhakkak çocuktaki anormalliği fark edip hekime getirir. Bu tedavilerin hepsi bedenin tüm her yerine uygulanır. Sadece alt ekstremite yani sadece kollar veya ayaklar değil tamamıyla bütün beden uygulanır. Egzersizler oturma, kalkma, yürümesiyle alakalı, başını tutabilmesiyle alakalı, koopere olabilmesiyle yani aileyle iletişim kurabilmesiyle, bilmesiyle alakalı, göz kontağı kurabilmesiyle alakalı gelişir. Çocuk doğumdan sonra her ay genellikle pediatri hekimleri ilk ayda, ilk 3 ay her ay kontrole çağırırlar. Bu ilk 3 ayda sürekli olarak fizyoterapi hekimine veya ortopedi hekimine de kontrole gelebilirler. Sonrasında 6 ayda bir çocuklarını getirebilirler. Eğer ki anormal bir şey hissederlerse sürekli olarak ayda bir kere hekime gelmeleri gerekir. Masajda yağlar yaxud prinsipka sadece sürtki vasitəsi kimi istifadə olunur. Eğer diagnozda hansısa məqsəd varsa, həkim müalicəvi maz gel təyin eləyə bilər. Eğer əzəllərdə oynaqlarda ağrı varsa, müalicəvi vasitə kimi təyin oluna bilər. Ayşə Rızayeva, Elçin Rəhimoğlu, Gəncə.